Azərbaycan Karatedo Federasiyaları Asosiasiyasının təşkilatçılığı ilə dünyada ilk dəfə keçirilən və 10 noyabr qələbə gününə həsr olunan Black Belt 1 layihəsinə yekun vurulub. Qurumun prezidenti Ülvi Quliyev və idarə heyətinin üzvü Dünya və Avropa çempionu Arif Məmmədovun başçılığı altında təşkil olunan Black Belt 1-in Grand Prix mərhələsinə vəsiqə qazanan 4 oğlan və 4 qız karateçi ən yaxşı ad uğrunda mübarizə aparıblar. İdmançıların qiymətləndirilməsi üçün final mərhələsinə sərbəst güləş üzrə 3 qat dünya və Avropa çempionu, yay olimpiya oyunlarının bürünc mükafatçısı Hacı Əliyev, karate üzrə 5 qat dünya və 11 qat Avropa çempionu Rafael Ağayev, taekwondo üzrə Avropa çempionu, milli komandamızın baş məşqçisi Elnur Amanov, boks üzrə yay olimpiya oyunlarının və Avropa çempionatının mükafatçısı Şahin İmranov, kickboxing üzrə 25 qat dünya, 7 qat Avropa çempionu Eduard Məmmədov və bir sıra fəxri qonaqlar dəvət olunublar. Çox gözəl layihədir və düşünürəm ki, idmançılarımızın həqiqətən də karateistlərin və digər idmançılarımız məşqsiz qalmamaq üçün çox gözəl layihədir və hər birini ayrılıqca təbrik edirəm. Burada tək tələbələrin əziyyəti yoxdur və tələbələrin müəllimləri var ki, müəllimlər hər zaman bizim başımız üstündə əsir eləməsin, bu ikinci ailə sayılır. Ola bilər kimsə üçüncü yer tutdu, kimsə üzülərsə, əsas üçüncü yer deyil, əsas odur ki, siz bunu istədiniz, burada iştirak elədiniz və gələcəkdə Azərbaycan idmançılarının hər birinə uğurlar arzu edirəm və Avropa dünya və olimpiya çempionu olmağı nəsib etsin inşallah və fürsətdən istifadə edib bütün Azərbaycan xalqının qələbə münasibəti ilə təbrik edirəm. Hər zaman zirvələrdə olaq. Grand Prix-nin qalibi adına oğlanlar arasında Hüseyin Məmmədov layiq görülüb. Orxan Musayev 2-ci, Amil Abbaslı ilə Ülvi Məmmədov 3-cü yerə çıxıb. Qızlar arasında isə Humay Həsənli baş mükafata yiyələnib, Fidan Rüstəmova 2-ci, Alika Semixova ilə Mədinə Kazımova 3-cü olub. Çempionlara yarışın təşkilatçıları tərəfindən pul mükafatı təqdim edilib.